أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Peygamberleri onlara dedi, Allah Talut'u size hükümdar təyin etti. Onlar dediler, O necə bizə hökümdar ola bilər ki, biz hökümranlığa ondan daha çox layiqik və ona heç böyük var dövlət də verilməmişdir. O dedi, Allah sizin üzərinizə onu hökümdar seçdi. Elm və bədəncə onun gücünü artırdı. Allah öz mülkünü istədiyi kəsə verir. Allah hər şeyi əhatə edəndir, biləndir. Talut qoşunla birlikdə döyüşə yola düşdükdə əskərlərinə dedi, Allah sizi bir çayla imtihan edəcək. Kim ondan içsə, məndən deyildir. Bir ovuc götürən istisna olmaqla, kim ondan dadmasa, o məndəndir. Onların az bir qismi istisna olmaqla, hamısı ondan su içdilər. Talut onunla olan möminlərlə birlikdə çayı keçdikdən sonra bəziləri dedilər, Bugün bizim Caluta və onun qoşununa gücümüz çatmayacaq. Allahla qarşılaşacaqlarını yəqin bilənlər isə dedilər, Neçə-neçə az saylı dəstələr Allahın izni ilə çox saylı dəstələrə qalib gəlmişdir. Allah səbr edənlərlədir.